Mən istəyirəm. Avroliqaya gedək bu sezon. Sevgi. Dürüstlük. Mənim evimdə yoxdur. Bir şey. Mən dinləyirəm. Musiqi. Mənim səhərim açılır. Çox çətin. Yaşaya bilmərəm əgər. Əgər... İlişdim. İlk dəfə? İlk dəfə futbola gəldiyim gün. Nəqliyyat vasitəsi? Avtobus. Dəniz? Çimmək. Bacarmıram. Yalan danışmağı. Xəyanət etmişəm. Yox. Xanlara özünə nə ilə cəlb edirsən? Bilmirəm, o xanlardan soruşmaq lazım. Hansı mahnı heç vaxt əvvən düşməyəcək? Slow mahnılar. Facebookda kimə dostluq göndərmişsən? Sizə. Həmişə səninlə olan 3 əşyan. Saatım, çantam və telefonum. Kimi sevirsən? Özümü. Evin yansı nəyə xilas edərsən? Yəni pulumu. Sevgi şəhərin. Barcelona. Dünyanın ən möhtəşəm səhər yeməyi. Qayğanaq. Qadına olunan ən gözəl kompliment. Siz çox gözəlsiniz. Ən pis xasiyyətim. Düşünürəm ki, çox tez sevirəm. İlk maaşım. 100 azərbaycan. Gözəl qadını hesab edirəm. Anlıcı necə önləyim? Mənim qardirobumda yoxdur. Qırmızı rəng köynək. Mən bişirə bilirəm. Pomidor yumurta.